Çalışacağam ki, onun mənə tək və ən kutsal əmanətinə, ikinci balası kimi sevdiyi moderator az saytına onun adına layiq şəkildə sahib çıxım. Medianus az xəbər verir ki, bu sözləri tanınmış jurnalist Zülfqar Hüseynzadənin xatirəsinə həsr edilmiş tədbirdə oğlu Hüseyn Hüseynzadə deyib. Öncəliklə bu tədbirə gəldiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Ürəyim sözlərlə, cümlələrlə dolub daşsa da, qısa danışmağa çalışacağım. Danışmaq nə qədər çətin olsa da, ata deyəndə çoxlarının ağlına ilk olaraq ailə başçısı gəlir. Ancaq mənim üçün atam ilk öncə ən yaxın dostum idi. Sirlərimi bölüşdüyüm, bərabər arzular, planlar, xəyallar qurduğum sirdaşım idi. Mənim üçün ata sadəcə 3 hərfdən ibarət bir kəlmə deyil. 3 hərf kimi görünən, ancaq cümlələrə sığmayan bir dünyadır. İnsan oğlu bu həyata müəyyən missiya üçün gəlir və zamanı gəldikdə o missiyanı tamamlayıb haqq dünyasına yolcu olur. Atamın missiyası da belə imiş, alın yazısı bura qədərmiş, deyə o bildirib. O deyib ki, atamın qəfil dünyasının dəyişməsi ilə dünyam başıma uçdusa da, onun adını yaşatmaq, arzularını gerçəkləşdirmək, yarımçıq qalmış planlarını həyata keçirmək üçün üzərimə böyük yük düşür. Bunu anlayıram. Ona görə də elə atamın arzuladığı kimi, ayaq üstə dimdik durmaqdan, məsuliyyətli, əzimli, dirayətli olmaqdan başqa seçimim yoxdur. İndi artıq missiya mənim üzərimdədir. Çalışacağam ki, Moderator Az media sahəsindəki sosial media platformasındakı öz yerini qoruyub saxlasın. Hətta daha irəli getsin. Əminəm ki, sizlər, Moderator Az'ın əməkdaşları və atamın dəyərli dostları bu yolda mənə dəstək olacaqsınız. Biz birlikdə bu saytı hər zaman yaşadacaq. Bir daha hər birinizə təşəkkür edirəm. Qeyd edək ki, Moderator saytının rəhbəri tanınmış jurnalist Zülfüqar Hüseynzadə iyunun 18-də Kəlbəcərdə vəfat edib. Kəlbəcərin Başlıbel kəndində alaçıq quraraq gecəni kənddə keçirən jurnalistin sabaha yaxın səhhəti qəfil pisləşib və o ürək tutmasından vəfat edib.